Onları şov biznesin ən uzun qalmaqal edən cütlüyü adlandırmaq olar. Roza Zərgərli, Elza Seyidcahan. Mahnıları dəyişdi. Görünüşləri dəyişdi. İstədim sevilən olum, yolunu gözlədim. Düşünmə ki, axtarmıram. Düşünmə ki, soruşmuram. Düşünmə ki, gözləmirəm. Hətta arada tərzləri də dəyişdi. Bircə aralarındakı qalmaqal dəyişmədi. İllər əvvəl başlayan bu qalmaqal ayrı-ayrı verilişlərdə daha da qızışdı. Bağışda, Elza, bağışda mənim. Tərəxəklər şov biznesi lazımdır. Maymunlar lazımdır. Burası pulsuz standart. Pulla oynanılan maymunlar lazımdır. Otur öz taxtında işinlə məşğul ol, figureynlə məşğul ol, figureynlə məşğul ol. İş o yerə çatdı ki, tərəflər məhkəməlik oldular. Bəs Roza Zərgərli niyə məhkəmə tarixinin dəyişilməsini istədi? Məhkəmə niyə təxirə düşdü? Məhkəmə təxirə düşdü. Hər halı ki, bunun qanunda iş aparanlar bilirlər. İnşallah nəticəsində görərsiniz. Şov biznesdə mən 24-cü ilimə keçmişəm profesional səhnədə. Çox şey göstərtmişəm. Konsertlərin çoxluğu, sayı, gözəl mahnılar, gözəl işlər, xeyriyyəçilikdən. Amma görürəm ki, bunu sən demək nədən çox var, görüb əl attım, göyə ki, sevinənlər varmış, amma bunlar yox olur. Bəlkə bir yerdə xoşbaxt olardıq, vaxtında bilmədin niyə demərmi? Roza xanım, əlinin duzu niyə yoxdur? Nə bilim, valla. Atmacalarından qalmayan Qara Damanın bu dəfədə nişanında Elza Seyidcahan var idi. Boş vermişəm artıq, inan ki, sənin bu müsahibənin üstündə plus olaraq deyirəm ki, adamın öz-özünə qalacaq. Qarşı tərəfin məhkəmənin yekunu ilə bağlı fikrini mütləq öyrənəcəyik.